1982-ci ilin iyul ayının sonları, avqust ayının əvvəllərində Heydər Əliyevin Dağlıq Qarabağ Muxtar Vilayətinə Şuşaya səfəri bir çox hadisələrlə yadda qalıb. Heydər Əliyev həmin günlərdə vilayət rəhbərliyi və yerli sakinlərlə görüşlər keçirib. Vaqif Poeziya Bayramında Xoşutbani Natəvanın abidəsinin açılışında iştirak edib. Üzeyir Hacıbəyin Xatirə Müzeyini ziyarət edib. Bəstəkar Nev Müzeyində olarkən Heydər Əliyev Üzeyir Hacıbəyin Xatirə Kompleksini yaratmağın vacibliyini vurgulayıb. Qeyd edib ki, kompleks bəstəkarın yaşayıb yaradığı şəraiti dəqiq əks etdirməli, eyni zamanda onun yaradıcılığını, musiqi mədəniyyətini təbliğ edən mərkəzlərdən birinə çevrilməlidir. Şuşa şəhərinə daim xüsusi diqqət və qayğısı olan Heydər Əliyev şəhərin qədim mənzərələrinin saxlanılmasının, tariximizin qorunmasının zəruriliyini səfər zamanı xüsusilə qeyd edib. Dünyaya gözəl şairlər və musiqiçilər bəxş etmiş şəhərin, Şuşanın bütün gözəlliyini, özünə məxsus təkrarsız görkəmini qoruyub saxlamaq çox vacibdir. Elə etmək lazımdır ki, onun yeni tikintiləri qədim binalarla üzvü surətdə vəhdət yarasın, deyə Heydər Əliyev vurğulayıb. Bəli, Heydər Əliyev Şuşanın inkişafı, gələcəyi üçün çox işlər gördü. Şuşanı dünyaya tanıtmaq istədi. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.